Halk yaradıcılığı. Ulaq. Axşamınız xeyir olsun. Dan yeri ağarandan günəşin yolunu gözləyənlər. Yerə, göyə, gülə, çiçəyə, Allahın yaratdığı nə varsa hamısına könül xoşluğuyla salam verənlər. Ömrünün hər anında sirri xudada möcüzə gözləyənlər. Ruhu yaz yağışından sonra çəmən kimi çiçəkləyənlər. Gecənin bu vədəsində bulaq dədənin başına yığışıb min illərin yaddaşından süzülən dürlü sözlərin işığından keçənlər. Belə hamılıqcan xoş gördük sizləri istəylilər. Xoş gördük. İstəklilər, dünya dediyin hər gələn quş baxışı göz yetirər, gülümsəyər, nağıllara qulaq asa-asa gündə bir buğda dəni böyüyüb boya başa çatar. Günlərin birində də biri var idi, biri yox idi deyib ömür adlı uzun bir yola çıxar. Hər kəs öz qədərini yaşayar. Hər kəs öz nağılını yazar. Nağılda vaxt vədə tanımaz istəklilər. Bu axşam sizləri xalqımızın ruhundan süzülən ağ qanadlı nağıllara qonaq eləyəcəyik. İstəylilər. Bineyi qədimdən nağıl danışanlar nağılları qaravəlli ilə başlayardılar. Hamam içində, xəlbir saman içində, dəvə dəlləkliyələr köhnə hamam içində. Hamamçının tası yox, baltaçının baltası yox. Orada bir tazı gördüm, onun da xaltası yox. Nağıl bilmərəm, bilsən də söyləmərəm. Xandan gəlmiş nökərəm, dinmə, böyrünü sökərəm. İstəylilər. Nağıllarımızda ağ niyyətlə yola çıxan qəhrəmanlar yolun ağını tutub işığa tərəf gedərdilər. Ağ yolla gedənlərə həsəd aparanlar, tələ quranlar, quyu qazanlar çox olduğundan yollarına qara qüvvələr, divlər, əcinələr, cinlər çıxardı. Dünya binə olandan, xeyirlə şərin uluzu barışmadığından aralarında ölümdiri mübarizəsi başlar, nə başlardı? Ürəyində qaraltı olan qara yolun yolçuları işığa qənim kəsilər. Dünyanı qaramat görər, işıq gələn yerə pambıq tıxıyar. Su üstündə rəqs eləyənlərə çolaqdı deyib qara yaxardılar. Amma sonda haqq yerini alar, xeyir şərə qalib gələrdi. Və nədir? Axırımız xeyir olsun istəklilər.
Xalqın ruhundan süzülən xalq mahnıları. Anamdan bir yaylıq aldım, heç bilmirəm harda saldım. Səndədirsə ver yaylığı, yaylıq salar ayrılığı gülüm, gözəl oğlan. Ver yaylığı, yaylıq salar ayrılığı, gözəl oğlan ver yaylığı. Yaylığını tanı ay qız, məndə yaylıq hanı ay qız, kim deyir yaylıq məndədir? Bəlkə qalıb çəməndədir ay gözəl, gəl axtar tap yaylığını. Ay kələkbaz oğlan, oğlan, inciyərəm səndən inan, gəlməsə yaylıq qarşıma, xəbər verirəm qardaşıma, yar, yarcan, gözəl oğlan, ver yaylığı, xəbər verirəm qardaşıma, gözəl oğlan, ver yaylığı. Qurban olum göz qaşına, gedib demə qardaşına, sevgilinəm gəl incimə, yaylıq məndədir, gözəllər gözəli, al ay gözəl, al yaylığı. Gel aktar sayıp yaylığını, belki kalım çemendedir, yaracan gel aktar sayıp yaylığını. Babalam kardeşim, yarayacın güzel olan yer yaylığı. Haber vereyim kardeşim, yarayacın güzel olan yer yaylığı. Al sevgilim, al yaylığı. Yaylıq məndedir güzel, yar yarıcan. Al sevgilim, al yaylığı. Nağıl dili yüyrək olar. Nağıllarımız arasında Nar qızı adlı bir nağıl var ki, narın içində yaşayan nar qız padşah oğluna aşık olur. Səfərə hazırlaşan şahzadəyə xüsusi paltar tikilərkən, nar qızı da inci muncuq düzənlərin arasında saraya gəlir. İnci düzə-düzə arzularını oxuyur. Mən bir nar qızı idim, İncim, düzül, düzül. Almadan qırmızı idim, incim, düzül, düzül. Qarabaş gəldi, aftafanı doldurdu, incim, düzül, düzül. Aftafanı vurdu daşdan daşa, incim, düzül, düzül. Çıxdı qondu ağac başına, incim, düzül, düzül. Məni ağacdan saldı quyuya, incim, düzül, düzül. Bittim, oldum gül ağacı, incim, düzül, düzül. Məndən bir dəstə gül dərdilər, incim, düzül, düzül.
Məni şah evinə gətirdilər. İncim, düzül. Otaqdan məni tulladılar külliyə. İncim, düzül. Qalxdım oldum çınar ağacı. İncim, düzül. Məni taxtamdan qapı apardı. İncim, düzül. İndi gəldim inci düzməyə. İncim, düzül. İstəylilər. Padşah oğlu da yuxuda nar qızı görüb ona aşiq olur. Sevənlərin yolu min bir çətinlik keçəndən sonra 40 gün, 40 gecə toy eləyib nar qızı şahzadə alırlar. Sevənlər muradına çatsın istəylilər. Amin. Alqışlar. Allah gözünə işıq versin. Allah səni bütün bəlalardan hifz eyləsin. Allah özü başına əl çəksin. Allah könlünü şad eyləsin. Allah sənə qıymasın. Allah evinin çırağını kəsməsin. Allah səni yaddan çıxarmasın. Allah səni göyərtsin. Allah Taala səni xəta baladan qorusun. Amin. Amin. İbrətamiz məsələlərdən. Məhəmməd Haşimi adlı bir nəfər belə rəvayət eləyir ki, Qurban bayramı günü anamın yanına gedib gördüm ki, anam əyin başı köhnə olan bir qarı ilə söhbət eləyir. Anam qarını mənə göstərib dedi ki, bilirsən bu kimdir? Bu Cəfər Bərməkinin anasıdır. Qarı ilə xeyli söhbət elədim. Soruşdum ki, bu dünyanın qəribə işlərindən yadında nə qalıb? Dedi ki, oğlum, vaxt var idi ki, elə bu Qurban bayramı günündə 400 kəniz mənə xidmət eləyirdi. Mən də onların azlığından hey şikayət eləyib deyirdim ki, oğlum Cəfər mənə yaxşı baxmır. Yenə Qurban bayramı günüdür. Amma indi 2 qoyun dərisinin arzusundayam ki, yatanda birini döşək kimi altıma salım, o birini yorğan əvəzi üstümə çəkim. Allah şükranlığımızı əlimizdən almasın istəylilər. Amin. Bayatı ay bayatı, gəz bu eli elatı. İstəhlilər, sizləri Göyçə Aşıq Məktəbinin binəsi, ağ yolu sayılan, ağ aşığın ruhundan qopan 7 Qönçə bayatıya qonaq eləyirik. Əzizim Göyçəyə gəl, gülə gəl, çiçəyə gəl. Ağ aşıq tək vəfalı bir qəlbi Göyçəyə gəl. Ocağın daşı yandı, qazanın aşı yandı.
Sevgilim bir ah çəkdi. Bağrımın başı yandı. Gün göydə batıb getdi. Qaşını çatıb getdi. Kasıblığım görəndə yar məni atıb getdi. Mən aşiq, gəldi keçdi. Günlərim gəldi keçdi. Yarın odlu baxışı sinəmi dəldi keçdi. Aşığam şana qaldı, saçında şana qaldı. Busə aldım üzündən, o da nişana qaldı. Mən aşiq sinəsinə, dağların sinəsinə, gül olub taxılıydım yarımın sinəsinə. Bu gələn ağ aşıqdır, süsəmbər yaraşıqdır. Sözü dərdlərə dərman, ellərə yaraşıqdır. Lətifələr və daha nələr, nələr. Bir yaz günü molla dost tanışına qoşulub kəndlərin birinə gəzməyə gedir. Buz kimi bulaqlar, yaşıl təpələr, axar sular. Bir sözdən gül-gülü çağırır, bülbül bülbülü. Bir baxan deyir ki, bir də baxın. Dostlar belə qərara gəlirlər ki, bir həftə burada qalıb keyfə baxsınlar. Hərə boynuna bir iş götürür. Biri deyir, bu bir həftənin çörəyi mənim boynuma. Bir başqasısa deyir, əti də mənim boynuma. Üçüncü deyir, şirniyyatı da mənim boynuma. Qərəz, növbə çatır mollaya. Hamı gözləyir ki, görək molla boynuna nə götürəcək. Molla ah çəkib deyir ki, Vallah bu qonaqlığınız bir həftə deyil, lap bir il çəksə də sizdən ayrılsam, dünyada nə qədər pis ad var, hamısı mənim boynuma. Gecələrin birində də mollanın uşağı ağlayır. Arvadı mollanı yuxudan oyadır ki, Açı, qalx mənə yazığın gəlmir. Axı bu uşaq ikimizin balasıdır. Yarısı sənindir, yarısı da mənim. Nə olar, dur bir dəfə də sən onu ovut da. Molla yorğanı başına çəkib deyir, ay arvad, sən öz payını ovut, işin yoxdur. Qoy mənim payım ağlasın. İsti yay günlərinin birində molla uzaq bir yerdən gəlirmiş. Yolda bərk susuyur. Axtarıb bir bulaq tapır. Baxır ki, bulağın gözünə bir daş tıxıyıblar. Daşı çəkir ki, əyilib su içsin, su fışqırıb mollanın üst başını isladır. Molla daşı təzədən bulağın gözünə taxıb deyir, Elə belə dəlisən ki, ağzını tıxıyıblar da.
günü də bir kişinin arvadı qarşı kəndə dədəsinin evinə getməli olur. Yola düşəndə arvad ərinə deyir ki, A kişi, dədəmin öyündə çoxmu qalım, yoxsa az qalım? Kişi gözünü yumub ağzını açır. ax əlbirçi Xəlilin qızı, üzünə yaxşı baxsalar, heç qayıtma. Bir tapmaca, bu sirri kim aça? Buxarı ha, buxarı. Tüşdüyü çəkir yuxarı. Cənnət tərəfdən bir oğlan çıxdı. Çiyini məxmər çıxalı. Cavabı Köhnə baxların kəllə qəndi. Attım atana, dəydi kötana. Dəryada balığa, düzdə ceyrana. Bəs cavabı? hə, ildırım. Çil toyuğum, çiləmə toyuğum. Başını kəsdim, qanı yox. Cavabı Xalça. Dağdan gəlir dağ kimi. Qolları budaq kimi. Əyilir su içməyə, bəyirir oğlaq kimi. Cavabı nədir? Cavabı arabadır. Əziziyəm düz bəndi. Düz bərəsi düz bəndi. Bir bağa bağban oldum. 100 arxı var, 100 bəndi. Cavabı Cavabı nə olasıdır? Bulaq. Bir ağacın iki meyvəsi var. Biri ağ, biri qara. Və cavabı nədir? hə, gecə gündüzdür. Bağçamızda bir arvad var, qat-qat paltar geyinib. Cavabı Cavabı nə olasıdır? Kələm. əfsanələr, əsatirlər və daha nələr, nələr. İstəklilər. Belə rəvayət eləyirlər ki, böyük tufandan sonra Nuhun gəmisi Naxçıvanda torpağa yanalır. Nuhun oğlanları görürlər ki, uca dağlar od tutub yanır. Gəminin yan aldığı dağda tüstüsüz alova bürünüb. Özləri də od alovun içindədirlər. Qorxudan bilmədilər neynəsinlər, haray həşir salıb bağırdılar. Aman Tanrı, günahımız nədir ki, indiyədək tufanda qaldıq, indi də od alova düşmüşük. Amma bu qorxu uzun çəkmədi. Gördülər ki, od alov onları yandırmır. Yaşıl çəmənə, gülə, çiçəyə də toxunmur. Və bu nədir? Bu nə sirdir, dedilər. Dağ da yanar. Onlar atalarının yanına gedib bu sirri soruşdular. Nuh Nəbi dedi ki, gördüyünüz bu od elə belə od deyil. Sirri, möcüzəli oddur. Bu torpağın mayası oddan yoğrulub. Burada hər şey qidasını oddan, alovdan alır. Yanan dağların arasında yutsalım.
Dediyim o 3 dağ sizə qüvvət, bərəkət verəcək. Bərkdə, çətində, şərdən, yağıdan qoruyacaq. Nuh Nəbi sözünü qutardı. Ayağını torpağa uzadanda pəncəsi yox, dabanı yerə dəydi. Oğulları həmin yerdə yurd yuva saldılar. Adını da Nuh Daban qoydular. O tutub yanan o 3 dağ, Gəmiqaya, İlandağ, Ağrı dağı Nuh Peyğəmbərin zamanından bu yana tarixə şahidlik eləyir. Dədələr söyləməsi. Aşığı aşıq eləyən baharın çal-çağırıdır. Hər fəslin bir meyvəsi olar, hər gülün də bir ətri olar. Duzdan ləziz, sudan əziz bir şey yoxdur. Cəvahir bazarında muncuq satılmaz. Abdaldan paşa olmaz, taxtadan maşa. Baxtı gətirənin xoruzu da yumurtlar. Fağırların düzgünü biz giyinər qış günü. Varrının torpağından çay keçər, kasıbınkindən yol. Ümid həyatın sərmayəsidir. Ümidiniz üzülməsin istəylilər. Amin. İstəylilər, nağıl deyib yola çıxdıq. Söz ağacının min bir barını, bəhərini, söz çiçəyinin ətrini, söz çəməninin gülünü dərdik. Elə bu vədə nağılların sonunda olduğu kimi göydən 3 alma düşdü. Ulaq dədə bu sehirli almaları sizlərə hədiyyə eləyir. 7 gün 7 gecənin tamamında eyni vaxtda, eyni dalğada görüşmək ümidi ilə. Ulağın bu dəfəki sözünü, söhbətini könlünün gözü, ürəyinin səsi ilə qələmə alan Təranə Vahiddir. Sizlərə çatdıranlarsa biz olduq. Səidə xanım Fərhad, bir də Səməd bəy Yusif Canlı. Bulağı könül xoşluğu ilə bəziyib düzəyən də rejissorumuz Gülşən xanımdır. Gülşən Səmədli. Biz sağ olun, sağlıqla qalın.